akşamınız xeyir olsun, hörmətli izləyicilər. Ayın 27-sində akşam tərəfi yenib gəldik. Hazır yol ayrıcı buna. Bugünkü həm söhbətimiz olacaq Fuad Səfərov. Xoş gəlmişsən Fuad vətənə. Xoş gördük. Bakıda havalar nə təhirdir? Havalar orada buradan biraz sərin. Biraz soğuk. Havasında fərq var nəfəs alanda, yenidən Naxçıvanda bir dərindən nəfəs aldın, fərqli hiss elədin. Bəli, orada zavod yoxdur. Orada zavod çoxdur, fabrik çoxdur. Burada çox olmadığına, çox az olduğuna görə havasında fərq var. Bura çox təmizdir havası. Təmizsə niyə gəlmirsən burada? İş qurmursan, özündə iş adamı olmaq istəyirsən. Mən istehsalatçıyam. İstehsal üçün burada bir də imkanlar yoxdur. Gəl bal istehsal eləyək, süd istehsal eləyək. Ət, quru meyvələr. Mən kənd təsərrüfatı istehsalı var, bir də sənaye istehsalı. Mən ixtisaslaşmaq istədiyim sahə sənaye istehsalıdır. Kənd təsərrüfatı deyil, ixtisasım da olur. Ona görə burada bir də imkanlar yoxdur. İzləyicilərimizə məlumat verəcəyik, sən hansı institutu bitirmişsən, hansı müvəffəqiyyətlərin var, hansı instituta daxil olmuşsan. 2015-ci ildə Bakı Aliyyət Məktəbinə daxil olmuşam, 661 balla. Orada kimya mühəndisliyi bitirmişəm. İxtisasın daha doğru desək, kimya mühəndisliyi adı olsa da, ixtisas istehsalla bağlı. İstehsal tutmuş, dərmanın istehsalından tutmuş, neftdən, qazdan, ərzaqların müxtəlif istehsal proseslərindən keçməsi, yağların, bütün bu istehsal dediyimiz hər şeylə bağlı olan proseslərin necə işlədiyini öyrənmək. Yəni, mən kimya öyrənməmişəm. Deyək ki, neft kimya alı ilə bizi alladıb. Bakı Ali Neft Məktəbinə cəlb elədilər. İnstitutlarından sonra da başsız qaldıq. Bura atdılar ki, getarda istənin iş görür, yoxsa iş veriblər sizə? Bizə iş belədir. Özü tapanlar var. Universitetin köməyi ilə tapanlar var. İki yerə bölünür. Bir də hərbi xidmətə gedənlər və magistratura təhsilini davam etdirib işləməyənlər. Mən o magistratura təhsilini davam etdirib işləməyənlərdən idim bir il müddətinə. Çünki magistratura təhsilim elə çox ağır idi və dərslərdə iştirak eləməli idim, ona görə işləyə bilmirdim. Artıq ikinci kursda o tələb biraz azaldı, ona görə universitetin dəstəyi ilə bir zavodda işə başladım. Bakalavrı bitirdim 2020-ci ildə, sonra bir il magistratura təhsili aldım. Bu magistratura təhsil prosesində ilk bir ildə istehsalla bağlı öyrənmədim. Öyrəndiyim daha çox analitik kimya oldu. Necə hər hansısa bir şeyi götürüb onun tərkibini tapmaq. Bu olsun bir suxur ola bilər, bu olsun bir kimyəvi maddə ola bilər, qatqı ola bilər. Hər hansısa bir şeyin kimyəvi tərkibini tapmaq. Və ikinci ildə, dedim kimi, ikinci ildə Aliyyət Məktəbində oxuduğum kimi istehsalla bağlı fənlər keçməyə başladım. Bir yarım semestr, lisans semestrimdə, son semestrimdə indi magistratura, disertasiya işi yazıram. Hal-hazırda magistratura təhsilim, bakalavr təhsilimə görə daha da uğurlu oldu, daha çox uğur qazana bildim. Uğurla bitirəcəyimə inanıram. 5 il Bakı Ali Neft Məktəbi, 2 il UFAS, Azərbaycan Fransa Universitetində magistr təhsil alırsan. Daha yüksək pillələrdə gözüm var, doktorantura. Əlbəttə, insan həmişə yüksəkdə gözü var, insan boş oturmur, bir uğurdan o birinə qaçmaq istəyir. Çünki uğur həm insanı boş qalmağa qoymur. Həm də uğurlar qazandıqca sevinirsən, həm də nəsə yeni şeylər insanlara cəmiyyətə tövbə verdikcə
özün istər istəməz sevinirsən. Ona görə də daha böyük uğur var. Həm mənim uğurumdur, həm mənim ətrafımdakı yaxın insanların uğurudur, həm cəmiyyətin uğurudur. Bəlkə bir insanın uğuru təkcə onun uğuru deyil, başqalarındır. Bu ilə abitirətlərdə yüksək bal toplayanlar olsa, onlara hansı üstü tövsiyə eləyərsən? Əgər Bakı Ali Neft Məktəbi deyirsən, sən nəyə görə onu seçmədilər və yaxud başqa alternativ ali məktəblərdən bir söhbət elə? İxtisası seçmək birincə motivasiyaya baxır. Nəyə motivasiyası var? İnsan var ki, öyrətməyi çox sevir, ona artıq müəllim olmalıdır, ya o artıq özünə istəyir ki, müəllim ola bilər. Ya həkim, ya istehsalçı, ya agronom, ya deyək ki, hüquqçu, ya ixtisası ixtisasından asılı olmayaraq peşəkar insanlara hər yerdə ehtiyac var, əsl ixtisasını bilən insanlara və işi bacaran insanlara. Mən deyərdim ki, birinci motivasiyaları, ikinci də ki, cəmiyyətin tələbi var mı? Tələbi, əgər o qədər tələb yoxdursa, o ixtisasa getməyin gərəyi yoxdur. Birinci tələb, motivasiya, sonra tələb. Və Aliyyət Məktəbin demək istəyərdim kimya mühəndisliyi, istehsalat mühəndisliyi, istehsalatla məşğul olan mühəndisliyi sahəsi çox yaxşıdır. Çünki hər şey istehsalın başında dayanır. Bütün iqtisadiyyatın irəliləməyi, bütün dövlətlər irəliləməyi, iqtisadiyyatın irəliləməyi istehsalçılara dayanır. Ona görə istehsalçılara həmişə ehtiyac var, yaxşı işin bacaran peşəkar istehsalçılara. Kimya mühəndisliyi var orada, sonra informatika mühəndisliyi var, informasiya təhlükəsidir mühəndisliyi, sonra proseslərin avtomatlaşdırılması, o da yaxşıdır. Sözü unutma, burada Samirin dükkanından bir iki dənə söyləyə alaq, sonra söhbətimizə davam edəyək. Tamam. Qısa bir fasilədən sonra yenə Fuadından həmçəri söhbəti reklamlardan sonra oldu da bana. Tamam edə bilərəm. Yoxdur, çox söhbəti uzatma, qısa konkret eləyək. Qısa konkret. Çünki sual cavablarım çox olacaq. Səninlə söhbət eləsəm, dünə görmüş bir adamsan. 7 il Bakıda yaşamsan, özü də 2 universitetdə oxuyor. Danışdırsam səni, aylarla danışarsın. Son olaraq demək istəyirəm ki, uşaqlarınıza bilmək həvəsini, öyrənmək həvəsini oyandırın. Bilməyə həvəsləndirdiyiniz uşaq artıq dayana bilməyəcək. O artıq özü axtaracaq siz məcbur eləmədən, siz onu həvəsləndirmədən. Onu bilmək həvəsini, öyrənmək həvəsini oyatmaq lazım uşaqlarda. Bir də ki, valideynlər elədiyən böyük səhvlərdən biri uşaqlarının hazırlığa qoyurlar, bunları bu vəsait yatırırlar. Amma uşağın hansı ixtisası oxuyacağı barədə, harada oxuyacağı barədə heç bir plan qurmurlar. Məsələn, universitetləri gedib maraqlansınlar, ya o universitetdə oxuyan uşaqlarla əlaqə yaratsınlar, o ixtisas, orada olan ixtisaslar barədə, orada olan kadr varmı, öyrədə biləcək müəllimi varmı universiteti, bu şeylər valideynlər eləmir. Sənin tərbiyəndə hansı səhvləri buraxmışıq? Onlar haqqında bir az söhbət elə. Əslində sizin buraxdığı səhvlərdən əlavə ortaq səhvimizdir. Bir var elm, bir var helm, belə deyək, elm deməyək. Sosial bacarıqlar, belə çox sosial aktiv olmamışam. Çox belə öyrənmişəm, belə çox mürəkkəb şeyləri özüm tək başıma öyrənmişəm. Müəllim olmadan hər yolu tapmışam. Amma komandada işləməkdə məsələn çətinlik çəkirəm, insanlarda biraz ünsiyyətdə. Bu demək deyək ki, bilim çatmır. Sadəcə bu elə bir şeydir ki, onun üstündə gərək işləyəsən, inkişaf elətdirəsən. Mən o sahəyə çox fikir verməmişəm. Bilərək zəif, bildiyim halda, zəif olduğumu bildiyim halda o şey üstündə işləməmişəm. Yoxsa, belə deyək, özüm bilik qazanmaq cəhətdən elmi, belə deyək, orta məktəb, ali məktəb təhsilində çox üstünə qoymuşam, daima üstünə qoymuşam. Sadalazığın cəhətlərdən kimi örnək olmaq istəyirsən? O cəhətlərə daha yaxşı sahibdir, insanlarla yaxşı münasibət qura bilir və yaxud da
elmdən inkişaf edir və yaxud onun elmin özün üçün ideal bilmirsən. Belə şəxsi tanıdığım insanlar yoxdur. Ya ikisin belə orta, ya orta aparmalısan, ya birin çox, ya birin az aparmalısan. Belə ikisini də yuxarı səviyyədə aparan insanlar çox az tapılar dillərdə. Mən sənə sual verdim ki, bəlkə mənə tərəfləyəsən, deyəsən ki, elmi sən mənə aşılamısan. Sosiallıqda da elə bir problemim yoxdur. Əgər bir kanalım varsa, orada insanlarla üzək qura bilirəmsə, deməli, sosial bacarığım da var. Var, onu danmıram. Sadəcə, ya mən gözlədiyim qədər o qədər deyil. Ya mən gözlədiyim qədər deyil. Elmi öz yerində, amma o dediyim kimi, o sosial aspektdə gözlədiyim qədər deyil. Onun yolları bizə başa sal. Hələ bizim üçün də şey deyil. Bəlkə bu videonu izləyən gənclər olar. Onlar da səndən örnək alsınlar və yaxud sənin fikirlər o müxalif də çıxa bilərlər. İki şeydən başlayır bu. Mən gözləntilərim, müşahidə elədiklərim onu göstərdi ki, iki şeydən başlayır sosial səviyyədə. Birincisi, başqalarına nəsə ötürməlisən ki, onlar da sənə maraqlı olsun və onlardan ikinci olaraq da nələrisə almağa həvəsli olmalısın. Əgər sən əgər onları dinləmirsənsə, onlardan öyrənə biləcəyin bir şey olmadığını düşünürsənsə, məsələn, onda ünsiyyət uğurlu olmur. Həm öyrənməyə, həm öyrətməyə, həm öyrənməyə, həm də informasiya ötürməyə daha həvəsli olmalısın. Nə sən xoşbəxt eləyə bilir? Hər hansısa bir kitab oxumaq, elinə məşğul olmaq və yaxud hansısa bir dinin fəlsəfəsinə qapılmaq. Hər şeyin insanla insana fərqi var. Mənə görə açıq havada gəzmək mənə çox xoşbəxt edir. Tək başına, məsələn, yaşıllıq olan bir yer olsun. Mən təbiəti xatırladan, kitablar, yeni kitablar, fərqli mövzularda, hər dəfə fərqli mövzulu kitablar seçməyə çalışıram ki, bir düşüncəmdə bir monotonluq olmasın. Həmişə bir yenilik, bir kreativlik olsun. Fəlsəfəyə də həmişə marağım olubdur. Amma fəlsəfədən artıq doyduğumu düşünürəm, daha maraqlanmıram. Daha indi daha çox ixtisaslaşmaya yönəlmişəm. Və necə özümü inkişaf elətdirərəm. Fərqli zəif olduğum sahələrdə. Tam ətrafı cavab vermədim. Nə deyim fəlsəfəsi haqqında sənə sual verdim. Əgər istəsən ki, yer kürəsində bir din olsun, hansı dinin olmağı istəyərdin? Mən din mövzuların insanlarla danışmıram. İndi ki, dövrdə həm dindar, həm dinsiz olmağın özünün müşahidə elədiyim mənim cəhətləri var. Mən Atatürkün bir sözünü həmişə xatırlayıram din mövzu gələndə. Din insanla öz tanrısı arasında olan bir şeydir və ona heç kəs qarışmamalıdır. İnsan özü xoşbəxt eləyən dinlə və dinsizliklə yaşamalıdır və o başqalarının dininə həmişə hürmət eləməlidir. Əgər onu narahat eləmirsə o dinə istəyiş eləməyi və o dini adətən eləyə yerinə getirməyi və dinin bacardığı qədər əgər onu fanatik olmamalıdır bəli və başqa dinlərdən də öyrənə biləcəyi şeyləri öyrənməlidir, o dinlərə haqqında o pis danışmamalıdır, nəsə tənqidi fikir deyə bilər, amma durub o dini təhqir eləmək, o çox zəiflikdir insanın. İnsanın özünü göstərək, təhqir edirsə, o deməli, elə bir insandır. İnsanın öz əməlləri, öz danışığı, öz düşündükləri o insanın özündən xəbər verir. Əgər sən təhqir edirsənsə, o sənin necə bir insan olduğunu göstərir. Hansı filosof deyib ki, danış kim olduğunu bilim? Platondur yoxsa Sokratdır? Sokrat deyib o. Əslində, ondan sonra da, ondan asılı olmayaraq, İmam Əlinin də mənə də deyib, hər kəs öz dilinin altında yatır.
indiyə qədər kimlərəsə təsir eləmişsən? Məsələn, mənim təsir elədiyim adamlar olub ki, gidib elm oxuyublar, hansısa bir ixtisasa yiyələniblər, mənə təsir olanlar da olub. Özündən balaca böyük ola bilər, fərqi yoxdur. Təsir eləmişsən? Təsirim çox qısa müddətli təsirlərim olub. Məsələn, 5-10 dəqiqəlik belə çox güclü təsir elədiyim insanlar olubdur. Amma təsirimin gücün o qədər çox olduğuna inanmıram. Ona görə də biraz təsir eləməməyə artıq çalışıram. İnsanların öz iradəsində buraxıram. Özü əgər təsirlənmə potensialı varsa, o gəlib artıq səndən danışacaq və daha da təsirlənəcək. Son zamanlarda mətbuatı da izləyirəm. Sosial şəbəkələrdə kainət haqqında məlumatları sevirəm. Samanyolunun mərkəzində bir dənə qara dəli aşkar elədilər. Onu da şəklini çəkdilər. Adı nə idi onun? Sagittarius. Sagittarius adı. Kainətdə bizim kimi ağıllı insanların varlığına inanırsan mı? İnsanlığın belə insanların deməyəm, bütün insanlığın o qədər ağıllı olduğuna inanmıram. Ağıllı belə deyə çox o qədər axmaq şeylər eləyirlər və eləməyə də davam eləyirlər. İntellekt cəhətdən potensial var bütün insanlıqda. İntellekt cəhətdən desək, kainatda olduğuna inanmıram. Bizim olmağımız bir dırnaq içində bir möcüzədir, yəni bizim mövcud olmağımız. Amma biz bu intellektimizdən istifadə eləmirik, müharibələr aparırıq, bir-birimizin torpaqlarını işğal eləyirik, bir-birimizin obyektlərini dağıdırıq, bir-birimizə pislik eləməyə çalışmırıq, daha doğrusu öz mənfəətimiz üçün başqalarına pislik eləmiş oluruq. Yoxsa belə pislik eləməyə gedib, başqalarına pislik eləməyə çalışan insanlar yoxdur mənim fikrimcə. Sadəcə öz maraqları üçün ya ondan bir zövq alır, ya nəsə maraqları var, pis deyilir və bunu insanlıq olaraq davam elətdirir. İnkişaf olaraq yer kürəsindəki bütün resurslardan istifadəmiz neçə min il çəkər? Bu gedişlə 100 il çəkməz. Yox, səmərəli istifadə olsa milyon illər. Biz təbiətə baxışımızı dəyişməliyik, təbiətə resurs kimi baxmamalıyıq. Bəs günəş devin bütün enerjisindən istifadə eləsək, onda insanlığın hansı kateqoriyasına aid oluruq? İkinci səviyyə. Bəs son səviyyəsi nədir? İkinci səviyyə qalaktika bütün enerjisindən istifadə eləməkdir. 4 bütün kainatın. Bizdə indi bu dəqiqə yerə də istifadə eləmirik. Yerdən bir, sıfırdan bir arasındayıq və sıfırdan birə çatmaq ən çətin mərhələdir. Çünki birə çatana qədər insanlar elə yüksək səviyyəyə çatır ki, texnoloji cəhətdən və onu texnologiya istifadə edə bilmirlər, o nüvə silahlarla bir-birlərin bütün dünyanı məhv edir. Yəni, birinciyə keçmək ən çətin. Mən elə gəlir ki, birinci aşamanı biz geçə bilməyəcəyik. Çünki yer kürəsi üstündə kosmik fəlakətlər var, başbozuq asteroidlar, ən qorxulusu da insanlığın inkişafıdır. Elm və texnika inkişaf eləyəcək. Nüvə silahları ilə yer kürəsini məhv edəcəklər. Mənim ümidliyəm, inanıram ki, insanlar hər şeyi bacara bilər. İnsanların nələri bacardığını görmək istəyiriksə, məsələn, bugün mən təyyarədə gəlirdim. O qədər kütlənin, o qədər məsafəni uça bilməsi çox möcüzəvi bir şeydir. Və ya işlədiyim yerdə o qurğuların, o prosesləri görəndə deyirəm, insanlar nələri başarırsa, bunları başaran asteroidi də məhv eləyər, bütün azlığa son qoyar, susuzluğa son qoyar, hər şey eləyə bilər. Amma eləyə bilmir hal-hazırda. Sənə gördülər, indirin icadları, kəşfləri deyil. İndi daha müasir yanacaq növləri tapılıb, kimyəvi yanacaqlar və yaxud nüvə yanacağı ilə raketlərin işləməsi ki, insanları digər planetlərə daşısın, Marsa, Aya, yerə ən yaxın yaşanacaq planet yerdən 12 min kişiləli məsafəsindədir. Əgər indidən hazırlaşsaq, raketlərimiz olsa, biz ora uçsaq, bir insan ömrü bəs eləmir orada. Bəlkə böyük gəmilər olur orada. Uçan insanların evladı, nəvəsi, nəticəsi yox, bəlkə kötləsi gedib ancaq olacaq.
Daha o sahədə biraz çox tənqid edirəm o ora ayrılan pulları. Çünki bu dəqiqə daha belə ciddi problemlər var ki, onların üstündə onlara daha çox vaxt ayırmırlar. Qlobal istiləşmədir, iqlim dəyişikliyi belə belə şeylər. Dünyada 1 milyarda yaxın kasıblığın o aşağısında yaşayan insanlar var və onlara onlara kasıblıqdan çıxması üçün o qədər böyük işlər görülmür. Sonra su problemi başlayacaq növbəti 10 illiklərdə. Su qıtlığı, o sahədə böyük işlər görülmür. Sən onda Elon Musk'ın projelərinə qarşı çıxırsan? Qarşı deyiləm, amma birinci prioritet məsələsidir. Məsələn, prioritetləri düz qoymurlar. Prioritetlər də başlayır o dəyərlərdən. Nəyə çox dəyər? Məsələn, insan həyatına daha çox dəyər verirsənsə, insanlara daha çox kömək edərsən. Və ya nəsə belə macərazı adamsansa, belə deyək, raketləri göndərməyə daha çox belə həvəsli olarsan. Mənə gəlir ki, orada biraz egoizm də var. Egoizm, bəli, var. O, Elon Musk biraz özünü göstərməyi sevən insandır. Çox belə qabiliyyətli, çox belə yüksək intellektli insandır. Əslində, özü də o problemlər, mən dediyim problemləri deyirdi, ya da kök kasıb məsələdir. İnsanlar Marsa daşıyıb orada həyat yaratmaq üçün milyon il vaxt lazımdır. Onlar sərf olunan pulları sərf edib yer üçün təhlükə olan asteroidlərin məhvinə yönəldirsə, bundan daha sərfəli olur. Bayaq da yerin qabığının altında yaşam yaratmaq ki, yer üçün arası bir təhlükəli səma cismi gələrsə, onlardan qorunmaq. Onları eləmirlər. Oturub ətrafı düşünmürlər. Ego insanların egoları hər şeyin qabağına keçir. Milyardları olan insanlar var. O imkanlar sənin əlində olsa nə edərdin? Hər hansısa bir fikrin var? Bəli, birinci növbədə insan kapitalı. İnsanlara yatırardım. Bilirəm ki, bugün qadınlara yatırdığım o təhsil 1 milyard 50 ildən sonra 100 milyard olaraq mənə qayıdacaq. Mənə yox, başqasına da, qeyrisinə. Ona görə birinci təhsilə yatırardım, insanların təhsil almasına, ixtisaslaşmasına. Sonra yatırardım, dediyim o problemlərdir, qlobal istiləşmədir, su problemidir, havanın təmizlənməsi üçün. Bunlar da bizimkilərdir, bunlar da götürək. Sağ olun, hörmətli izləyicilər, Fuadın söhbətimizi burada tamamlayırıq. Hələ 3-4 gün buradadır, görək. Başqa mövzular tapaq, söhbət edək. Salamat qalın.